neden birdenbire artık ömürlerinden 20 yıl uğrayacaklarını düşündüğü adamlara karşı birdenbire niye bu agresiya, ne baş verdi? Mən bunun bu mahiyyətini özlüyüm de düşünəndə belə qərara gəldim ki, iki faktor ola bilər. Birincisi, bilirsiniz ki, Avropa və bütövlükdə, yəni dünya artıq Azərbaycan hakimiyyətinin bu barbar siyasəti ilə əvvəl kimi tolerant davranmaq istəmir və sərt bəyanatlar, sərt müzakirələr aparır. Görünür ki, Azərbaycan hakimiyyəti də qarşıda bu templə getdikdə bütün siyasi məhbusların azadlığa bıraxılması məsələsinin qaçmaz olduğunu düşünür və bunun qarşısını almaq üçün mən özlüyümdə düşünürəm ki, Talib Ağızadə ilə yenidən bir cinayət işi açmaq kimi bir çirkli bir plan həyata keçirmək istəyirik. Bizlər ikinci bir şey, bu Avtandil Ağayev ilə bağlı bu suiqəst planlarının ortalığa atılması məsələsi. Bunun hər kəs cəfəngiyyət olduğunu bilir. Biz hətta Nardaran hadisələrində özlərinin məşkirli planını həyata keçirmək üçün iki polisli belə güdaza vermiş bir hakimiyyətlə, belə bir xislətə sahib olan hakimiyyətlə üzbəyüzük. Belə olan halda yəqin ki, bu da mümkündür ki, bu oyundur. Ümid edirlər ki, onlar Avtandilə öz dostlarına, yeyib içdiyi dostlarına necə deyirlər, sui-qəsd eləməyəcəklər bu dəfə. Amma çox qəribədir ki, Talib Ağızadə görünür, çox uzaq görən adammış. O ailəsi, indi xanımı burada danışanda mənə o dedi ki, deyir ki, bunlar axırda Avtandil Ağayev də öldürəcəklər, onun da atacaqlar bizim üstümüzə. Və bu azadlıq vəzifində, mediada gedən yazılarda bu öz əksini tapıb. Görünür ki, o adam orada ona olan o agresiyadan düşünüb, necə biz indi bunu düşünürük, orada düşünüb bu nəticə gəlib ki, oradan da bunlar bunu deyə bilərlər. Məşəqqətli işgəncələrə məruz qalmasına baxmayaraq, həmişə öz səbrini, təmkinini qoruyub saxlayan Talib Bağırzadə ona qarşı verilən işgəncələrə ehtiraz olaraq özünə xəsarət yetirir. Abbas Hüseyin o vəziyyətə salınır ki, onun əynində olan paltarlar belə deyək ki, sökülüb dağılır. Və o döyülərək gecə saatlarında Qobustan Qapalı Həbsxanasından Bakı İstintaq Təzikxanasına gətirilir müəmmalı şəkildə, orada yenə təziklərə məruz qalır. Ailəsi, hətta vəkillə görüşməsində imkan verilmir və təzədən müəmmalı şəkildə Qobustan həbsxanasına aparılır. Və bütün bunların başında dayanan yerli səviyyədə, Qobustan Qapalı Həbsxanası səviyyəsində Qobustan Qapalı Həbsxanasının rəisi Avtandil Ağayev deyilən bir şəxsdir. O şəxs ki, 2015-ci ildən üzvbəri son 4 ildə bizim tərtib etdiyimiz hesabatlarda onun adı vəzifəli şəxslər ki, var ki, bu və yaxud qeyd elədiyim məhbuslara işgəncə verən, o yuxarıda yəni deməli gələn şəxslərdən biridir. Amma ona qarşı, onun əməllərindən bağlı indiyənə qədər heç bir tədbir görülməyib. Çünki bizim apardığımız araşdırmalar da bunu göstərdi. İki gün öncə, mən bilirsiniz ki, bu işgəncə faktlarının yazdığımıza görə, dərc etdiyimizə görə Daxili İşlər Nazirinə çağırıldım. Və orada da mən əmin oldum ki, Avtandil Ağayev kimi şəxslər yüksək səviyyədə himayə olunur ki, bu cür qanunsuzluğa və qeyri-insani hərəkətlərə yol verir. Xüsusən mən bunu qeyd edirəm, qoy hamı bilsin, bütün media çatdırsın. Məhbus ibadət əhli deyək, çünki dindar kateqori var və yaxud ruhanilərin müdafiə olunması bu güc strukturlarını həddindən artıq qıcıqlandırır. Kimi müdafiə edirsiniz, eləyin. Siz bu namaz qılanları, bu ibadət əhli müdafiə eləməyin. Və bu açıq şəkildə baskı var. Dəvət olunanların hamısından soruşurlar. Bir də ki, Azərbaycan Xalq Cəbhəsinə getməyin. Hara gedirsiniz, gedin. Bunun üzvü olmayın. Harada yazılıb bu? Harada belə bir qanun var? Və aparılan bu danışıqlar və yaxud fərdi qaydada dəvət eləyiblər, sonra məsələn, bizə ayrı-ayrılıqda da dəvət edirlər. Bakı Şəhər Baş Polis İdarəsinə, Daxili İşlər Nazirliyinə, o bandadır deyilən mütəşəkkil cinayətkarlara qarşı mübarizə idarəsinə. Amma çox təəssüf ki, verilən məlumatlar və orada təqsirlən şəxslərin verdiyi məlumata görə sanki bütün mütəşəkkil cinayətkar dəstə elə o idarədə cəmləşib.